Salam, necəsiz? Hər vaxtınız xeyir. Saçımı sadəcə tökülədə düşməyimin içərisinə. Saçımın tökülməsi çox yaxşı dayanıb. O içdiyim D vitamini, sonra maqnezium, folik asid mənə çox yaxşı təsir eləyir. Qəti formada. Saç tökülməm demək olar ki, nə qədər azalıb. Ay bala. Gəlin bir dənə şey aydınlıq gətirək. Mən nə öz ailəmimdə, nə sizin ailəminizdə gəl ağzıma. Mən TikToker deyiləm. Ölürdüm acına. TikToker bilirsiniz kimlərə mən deyirəm? Siz kimə deyirsiniz bilmirəm. Mahnı qoşurlar, oynayırlar, elə video roliklər çəkirlər ha. Nəsə düşür bura. Mən onlara deyirəm. Yəni onlar kontent yaratmırlar da. Necə? Prosta onlar nəyisə yaratmırlar da. Prosta mahnı da çəkirlər, qoyurlar, oynayırlar. Onlar TikToker. Mən isə, mən blogeram, bloger. Mənim paylaşdığım linklərdən faydalanan nə qədər izləyicilər var. Yazırlar mənə hamısı. Aynurə, sağ ol, sən paylaşdığın indirim koduna görə ciddi aldıq. Aynurə, sağ ol, sən istifadədə məsləhət bildin, biz getdik aldıq. İstəyim vitaminlər, istifadə etdiyim mətbəx əşyaları, uşaqlarıma aldığım paltarlar. Bir də mən aldığım paltarlardan alınırlar. Zövqlərimiz üstbəəs düşmür. Zaten paltar mövzusunda mən zövqlü biri sayılmıram da yəni. Mənim paylaşdığım, məsələn bu zeytunun markasını paylaşmışam da storimdə. Baxır izləyici marketdə görür ki, deyir, Aynurə bunu tərəfləmişim də, onun dadına baxım. Mən blogerəm. Bu misə mənə imkan vermədi. Hardan girib evə bilmirəm. Məsələn, bax bu süzmə. Bunun aparatını paylaşmışdım. Nə qədər izləyici alıb?